Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mayın 9-cu akşam saatlerinde Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Dövlət Sərhədinin Vasarkeçər rayonunun Əzizli Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Yuxarı Ayrım Yaşayış Məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə atıcı silahlardan istifadə etməklə fasilələrlə atəşə tutub. Müdafiə Nazirliyindən bir aza verilən məlumata görə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Şəxsi heyət və texnikamızda itki yoxdur. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır.